Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Rusiya Prezidenti Vladimir Putin'ə noyabrın 15-inədək Ukraynaya qarşı başladılmış müharibəni başa çatdırması üçün şərti vaxt verilib. Həmin gün Balidə 20 sammiti keçiriləcək. Axar Az xəbər verir ki, bu sözləri Ukraynalı hərbi ekspert Alek Jdanov deyib. Onun sözlərinə görə bu məsələ sentyabrın ortalarında Şanxay Əməkdaşlıq Təşkilatının sammitində baş verib. Hindistan və Çin liderləri Putin'lə müharibəni səhv vaxtda və yanlış yerdə başladığını bildiriblər və mümkün qədər tez bitirməyi tövsiyə ediblər. O özü bunu istədiyini bildirib. Mümkündür ki, 15 noyabrda Putin müharibəni dayandırıb Ukrayna ilə danışıqlara başlamaq istəsin. O danışıqlara başlamağı özünün qələbəsi də hesab edə bilər. Rusiya Müdafiə Nazirliyi Donetsk vilayətinin liman şəhəri və daha 5 yaşayış məntəqəsindən qoşunların geri çəkildiyini təsdiqləyib. Axar Az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmisi Igor Konashenkov məlumat verib. Qeyd edək ki, daha öncə də Ukrayna tərəfi limanı nəzarəti ələ keçirdikləri barədə məlumat yaymışdı. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.